Fövqəladə hallar nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkədə yanğın təhlükəsizliyinin təmin edilməsi istiqamətində müvafiq tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları meşələrdə və meşə ətrafı sahələrdə apardıqları monitorinqlər zamanı Oğuz rayonu Muxaq kəndi yaxınlığında meşəli ərazidə qeyri-qanuni yolla ağac kömürü istehsal edən 5 ocaq xanası aşkar edib. Qanunsuz fəaliyyətlə məşğul olan işbazlar tərəfindən kustar rəsulla düzəldilmiş, heç bir yanğın təhlükəsizliyi qaydalarının tələblərinə cavab verməyən ocaqxanaların meşə ərazisində istismar edilməsi ərazidə yanğın təhlükəsini yaratmaqla baş verə biləcək yanğının qısa zamanda geniş əraziyə yayılmasına, eləcə də təbiətə, insan həyatı və sağlamlığına təhlükə riskinin artmasına münbit zəmin yaradır. Yuxarıda qeyd olunanları nəzərə alaraq Yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan Respublikası meşələrində yanğın təhlükəsizliyi qaydalarının 2.1.1 və 2.1.4-cü maddələrinin tələblərinə zidd olaraq meşə sahələrində ağac kömürü istehsal etmək üçün xüsusi ocaqxanalar təşkil etmiş şəxslər barəsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətində fakt rəsmiləşdirilib və qanunvericiliklə nəzərdə tutulmuş qaydada müvafiq tədbirlərin görülməsi üçün adiyəti dövlət qurumlarına rəsmi müraciətlər edilib